Əli İnsanovla bağlı son günlərdə yayılan məlumatlar cəfəngiyyət və dezinformasiyadır. O, 2005-ci ildə müsadirə olunan əmlakını geri almaq üçün apellyasiya şikayəti verməyəcək. Bu barədə Əli İnsanovun sədri olduğu Haqq Ədalət Partiyasından məlumat verilib. Bildirilib ki, yaxın günlərdə partiya məsələ ilə bağlı ətraflı açıqlama yayacaq. Qeyd edək ki, Yeni Sabah saytı 2005-ci ildə siyasətçidən müsadirə olunmuş təxminən 40 kilogram həcmində qızıl külçələr və Xızır rayonunun Qızılqazma kəndində 1 hektar ərazidə yerləşən bazar qiyməti 3 milyon manat olan dəbdəbəli villanın geri qaytarılması üçün Əli İnsanovun apellyasiya şikayəti verəcəyi barədə məlumat yaymışdı.